Bismillah. 11 may üçün bürclərin ən dəqiq proqnozu. Qoç, bu qədər tələsən ola bilərsiniz. İşdə imkanlar var, amma pulda risk etməmək daha doğru olar. Buğa, maliyyə baxımından uğurlu gündür. Gözlənilməz gəlir və ya qazanc ehtimalı yüksəkdir. Əkizlər, ünsiyyət və əlaqələr sizə fayda verəcək. Pulda yeni imkanlar var, amma diqqətli olun. Xərçəng, xərclər arta bilər, emosional qərarlardan uzaq durun. Qənaət etmək vacibdir. Şir, şanslı gündür. İşdə və pulda yüksəliş ehtimalı var. Fürsətləri dəyərləndirin. Qız, planlı və səbirli olun. Pulda sabitlik var. Kiçik amma davamlı qazanc mümkündür. Tərəzi, qərarsızlıq maliyyəyə təsir edə bilər. Riskli addımlardan uzaq durun. Əqrəb, gizli fürsətlər açılır. Pulda gözlənilməz qazanc mümkündür. İntuisiyanıza güvənin. Oxatan, enerjiniz yüksəkdir. Yeni təşəbbüslər pul gətirə bilər. Aktiv olun. Oğlaq, sabit və məhsuldar gündür. Pulda yavaş amma etibarlı artım davam edir. Dolça, gözlənilməz xərclər mümkündür. Maliyyədə planlı olmaq vacibdir. Balıq, qarışıq gündür. Həm qazanc, həm də itki ehtimalı var. Pul məsələsində tələsməyin. Pulda ən şanslı bürclər Buğa, şir, əqrəb. Pulda ən gərgin bürclər xərçəng, dolça, balıq.